Hörmətli gənclər, sizi 2 fevral gənclər günü münasibətilə səmimi qəlbdən təbrik edir. Hər birinizə möhkəm can sağlığını, gələcək işlərinizdə uğurlar arzu edirəm. Azərbaycan Respublikasının xilaskarı Ulu Öndər Heydər Əliyevin 2 fevral tarixini gənclər günü elan etməsi sizə göstərilən qayğının bir nümunəsidir. Bugün də Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyevin diqqət və qayğısı nəticəsində milli məfkurəyə sadiq dünya gəncləri arasında inteqrasiya olunacaq Azərbaycan gənclərinin yetişdirilməsi bir nümunədir. Siz gənclər həyatımızda bütün sahələrlə yaxında iştirak edirsiniz. Ölkəmizin iqtisadi cəhətdə yüksəlməsinə, hərbi qüdrətin artırılmasına, milli mənəvi dəyərlərimizin, mədəni irsimizin qorunub saxlanılmasında və təbliğində mühüm addımlar atırsınız. Vətənpərvərlik hissinizin göstəricisi olaraq 44 günlük müharibə dövründə dəmir yumruq ətrafında birləşərək torpaqlarımızı işğaldan, qürurumuzu ayaq altından qaldırmağınızı göstərmək olar. Bu azadlığı bizə bəxş edən heç vaxt unudulmayacaq Ulu Öndər Heydər Əliyevə və şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Dəmir yumruq sahibi Ali Başkomandanımız İlham Əliyevə, qazilərimizə, gənclərimizə, millətimizin hər bir nümayəndəsinə sağlıqlı, uzun ömür arzu edirəm. Bugün sizin gününüzdə, əziz gənclərimiz, gününüz mübarək olsun. Bilirsiniz Səbat müəllimə, qadın azadlıqları məhdudlaşdıran və zorakılıqlara səbəb olan böyük amillərdən biri də erkən nikahdır. Təhsil və maariflənmə isə bütün bunlardan daha üstündür. Erkən yaşda qızların ailə həyatı qurmağa məcbur edilməsi onların təhsilinə, bir fərd kimi formalaşmasına və psixologiyasına mənfi təsir göstərir. Təhsil həm sosioloji, həm psixoloji, həm də fiziki cəhətdən təsir edici bir amil kimi qiymətləndirilir. Buna görə də valideynlər qızları erkən nikahı sövq etməkdən çəkinməli və onların təhsilinin başa vurmasına şərait yaratmalıdırlar. Mən bir sözlə demək istəyirdim ki, erkən nikah uşaqlığınızı əlinizdən almasın. Mən sizin sözlərinizdən belə bir nəticəyə gəlirəm uşaqlar. Bilirsiniz ki, biz layihələr üzərində də işləyirik və biz təhsil müəssisəsi olaraq daim sizin yanınızdayıq. Çox sevindirici haldır ki, valideynləriniz də bizimlə bərabər addımlayır. Sizin təhsil almağınız, inkişaf etməyiniz üçün əllərinə gələn əsirgəmirlər. Dövlətimizin yaratdığı şərait uyğun olaraq biz həmişə sizin yanınızdayıq və inanırıq, ümid edirik və buna əminik ki, siz bizim gələcəyimiz olaraq elə bir gənclərsiniz ki, elə yetişdirilirsiniz ki, tam əminliklə sizə gələcəyimizi əmanət edə bilərik. Buyurun. Gələcəyimiz olan gənclər yer sizindir. Öz qərarınızı göstərin. Həkim adınızın ardıncağınıza söz veririk. Biz sizə inanırıq və güvənirik. Siz bizim gələcəyimizsiniz. Bugün sizin gününüzdür, gününüz mübarək olsun. Gələcək gənclərin, gənclər isə müəllimlərin əsəridir. Etimadınızı doğrulacaqma söz verir. The youth is the hope of our future. Today is the 2nd of February, National Youth Day. As the president of Azerbaijan said, we are sure that young people of Azerbaijan will make healthy contributions to the future development of our country at this time in our history and delight us with new achievements. Dear youth, wishing all of you high spirit, good health, unwavering determination and resilience in the face of challenges. I promise to justify your trust. L'avenir brillant est dans les mains des jeunes. Vous êtes les personnes qui font changer le monde. Soyez sûr que nous allons justifier votre confiance. Bugün bir yerdə yanma reaksiyasını aparacaq. Bir miqdar kömükdən götürməliyik. Əlimizə. Və biz köpəyi yandıraq.
çalacağıq və əlimiz yanmayacaq. Bəli, bu bizim bugünkü təcrübəmizdir. Gəncliyi ona görə xoşbəxtdir ki, onun gələcəyi var. Ehtimalınızı da doğrulacağıma söz verirəm. Kvadratın dörd tərəfi var və dörd tərəfi də bir-birinə bərabərdir. Zəfər yollarında gücünü göstərən gənclərimiz var. Gənclik gözəllikdir, gücdir, ümiddir. Ehtimalınızı doğrulacağıma söz verirəm. Bugün mikroskopun işləmə mexanizmi izah edəcəm sizə. Mikroskopu bu kənarlarında gördüyünüz mikroskopun ölçüsünün dərəcəsini artırıb azaltmaq üçün istifadə olunur. Gənclik həyatda zaman vahidi deyil, düşüncə tərzidir. Ehtimadınızı doğrulacağıma söz verirəm. Bizim məktəbli uşaqları çox ağıllı, savadlı, sənət həvəsli olan uşaqlardır. Onlar kiçiklikdən sənətə çox həvəsləri var. Əksəriyyət uşaqlarımız gedib rəssamlıq akademiyasında oxuyurlar. Onların təsviri sənətə mən sevdirmişəm. Çoxları qızlarımız məhlədən, məktəbin uşaqlarıdır. Oxuyurlar, siz də sənət savad öyrənin. Hər biri bir yerdə olanda lap yaxşı olur, insan inkişaf edir. Hər kəsən öz arzusuna çatsın, hansı sənəti, hansı savadı yələnirsə, çalışın, insan birinci sağlamlıq həyatda arzulayıram sizə. İkinci növbədə sənət. Sənət insanı yüksəldir. Nizami Gəncəvinin bilirsiniz də əsərlərində kərpiç keçən kişinin dastanı. Bax, bunlar hamısı ta biz öyrənə-öyrənə gəlmişik. İndi mən Nərmin müəllimə söz verirəm, Caban Qadırdır. Uşaqlara öz tövsiyəsini buyursun. Mən də düşünürəm ki, uşaqlara həyatı xəyallarındakı istədikləri və düşündükləri kimi görməyə icazə verməliyik. Onlar onsuz da gələcəkdə həyatı olduğu kimi görəcəkdir. Bugün 2 fevral Gənclər Günü'nün qeyd olunması Ulu Öndər Heydər Əliyevin adı ilə bağlı. Biz bunu çox yaxşı bilirik. Ulu Öndər Heydər Əliyev daim gənclərin çox tərəfində durur, onların təhsildə inkişafına həmişə zəmin yaradır və deyib ki, gənclər bizim gələcəyimizdir. Və deyib ki, gənclik düşünməlidir, düşün gənc, sənin düşünmən yaxşı olacaq. Gənclik yaş işidir, ruh işidir. Özünü gənc hesab edən hər kəsin Gənclər Günü mübarək olsun. Əziz şagirdlər, əziz uşaqlar, sizi 2 fevral Gənclər Günü münasibəti ilə təbrik edir. Mən Azərbaycan Dövlət Pedaqoji tələbəsi olaraq sizi təbrik edir, gələcəyinizdə uğurlar arzu edirəm. Siz gələcəyin gəncləri olaraq bizi fəxrlə, qürurla təmsil edəcəyinizi inanıram. İnşallah etimadlarınızı doğrarsınız. Bir daha salam uşaqlar, mən Azərbaycan Dövlət Pedaqoji Universitetinin tələbəsi Babayevə Amirə. Sizi görməkdə şad oldum. Bugün Gənclər Günüdür. Hər birinizi təbrik edirəm. Azərbaycanın bu günü və gələcəyi sizin əlinizdədir. Ehtibadınızı doğuracağınıza inanıram. Ən əsası da sağlam gənc nəsil yetişdirmək olmalıdır və Azərbaycan xalqına yararlı bir gənclər olacağınıza inanıram. Gənclər Gününüz bir daha mübarək olsun. Ehtibadınızı doğuracağınıza söz edirik. Salam uşaqlar. Salam. Bizim əziz şagirdlərimiz. Bildiyiniz kimi, Güzel Təmir Selimlə Azərbaycan Pedagoji Universitetinin tələbələri könüllü olaraq sizlə hazırlığa başlayıblar. Hazırlıq nəticəsində Azərbaycan dili, riyaziyyat və ingilis dili fənləri üzrə sizin çətinlikləriniz aradan qaldırılır və ali məktəbə hazırlıq üçün sizin yanınızdadırlar. Bugün Gənclər Günüdür. Mən istədim ki, gənclərimizi Gənclər Günü münasibəti ilə 209 kollektivi adından təbrik edin. Təbrik edin. Kiçik də olsa, yəni bizə göstərdiyiniz qayrılığı, bizim şagirdlərimizə göstərdiyiniz o sevginə, məhəbbətlə verdiyiniz o elmin, təhsilin qarşılığı deməyək, sadəcə olaraq bir diqqət deyək. Özümüz həmişə gülsün və bizim millətimiz belə bir millətdir. Hər vaxt, hər zaman bir-birimizin yanında olub, bir-birimizə dəstək olmağı bacarırıq.
Ne yaxşı ki Azərbaycan diyor. Teşekkür ederim. Çok sağ olun. Sağ olun. Teşekkür ederim ki, belə şagirdler yetiştirirsiniz. Hamısı bir-birinden ağıllı ve məsliq. Her zaman da belə gençler olur. Her zaman gençimizi koruyun. Çok sağ olun. Teşekkür ederim. Labor kampüs bilmesini müşahede edeceğiz. Üzünü gençliğe tut, sesin geleceğe ucağız. Etimadınızı da uğradığıma söz veririm. Öz xoşbəxt gələcəyini, milli dəyərlərini qorumaq üçün siz gənclərə böyük ümid bəsləyir. Siz gənclər, biz yaşlı nəsillərin qoyub getdiyi mirasları, ənənələri qoruyub saxlamaq üçün yorulmadan, usanmadan çalışmalısınız. Biz bu yolda sizə uğurlar, nailiyyətlər arzularıq. Biz də gənclərlər olaraq sizin ehtimadınızı hər zaman doğrultmağa çalışacaq və vətənə layiqli müəllim olmağa, hər zaman hazır olmağa çalışacaq. Deməli, gələcək gənclərin, gənclər isə müəllimlərin əsəridir. Ehtimadınızı doğrulacağına söz verirəm. Gənclərə tövsiyəm budur ki, öz seçdikləri peşədə mükəmməl olsunlar. Ehtimadınızı doğrulacağına söz verirəm. Aferin, həmişə belə mükəmməl olun. Hayatınız mübarək.